Salam, hörmətli YouTube kanal izləyicilərim, sizi salamlayıram, kanalımıza xoş gəlmişsiniz. Ramazan bayramı münasibəti ilə sizi təbrik edirəm. Bunçur ayını Məhəmmədli qəsəbəsində yoldan 50 metr məsafəsində yerləşən yeni evimiz satışa çıxıbdır. Ki tam 0,5 sot torpaq sahəsində yerləşir, yəni 2 sot yarımın içində yerləşir. 4 otaqdan ibarətdir, həyət tam etdaşdan döşənmişdir. Evin sənəti torpağın qubçasıdır, təmiz sənəti var. Suyu, qazı, işığı daimidir. Hal-hazırda evdə tamamlanma işləri gedir. Həyəti tam etdaşdan döşənmişdir. Həyətində əliz yumaq üçün hovuzu var. Yəni, suyu da sizə göstərim. Gördüyünüz kimi suyu gəlir. Padvallıdır. Gördüyünüz kimi orada həm sanitar qovşağı, həm kombi yeridir. Evin qiyməti 78 min manatdır. Real alıcıma indirim olunacaqdır. 4 otaqdan ibarətdir bu ev. Yeri çox yaxşı yerdir. Məhləsi, demək olar ki, məhləsində ucuz ev yoxdur. Hamısı villalardır. Yola yaxındır. Məktəb, bağça, marşrut və s. yerləşir. Evin bir dənə aboyu qalıb. Koridor 130 kvadrat metrdən ibarətdir bu ev. Qapıları Avropa qapılarıdır. Solda başda bir yataq otağı yerləşir. Zövqünüzə görə aboy vurula bilər. İstədiyiniz aboyu vurdura bilərsiniz. İkinci yataq otağıdır. Dairəvi şəkildə qoşadaqşan tikilmişdir. Yataq otaqları iridir. Ümumi ötkili sahəsi evin 130 kvadrat metrdən ibarətdir. Bu da evin detsko otağıdır gördüyünüz kimi. Burada nə maraqlısı, sanitar qovşağı, hamamı ayrı-ayrılıqdadır. Gördüyünüz kimi sanitar qovşağı. Və hamamı. İslik sistemi bu evdə kombidir. Nəmişliyi yoxdur. Çox yaxşı evdir. Hal-hazırda satışdadır. İlk çəkilişimi edirəm. Yəni, çəkiliş olunmayıb hələ ki. Gördüyünüz kimi evin zalıdır. Əslində, aboysuz olmağı yaxşıdır nəyə görə? Yəni, sizin gözünüzdə remonsuz görsənməsin bu ev. Çünki aboy çox rol oynamır evdə. Əsas evin keyfiyyətidir. Yəni, yaşa-yaşa da elmək olur aboyu zövqə görə. Və belə olmağı yaxşıdır ki, yəni divar daha yaxşı qoruyur, daha özünə gəlir və onda daha rahat şəkildə aboy vuranda çox qəşək görsənir. Yəni, bu evdə də heç bir problem yoxdur. Evin mətbəxi də gördüyünüz kimi. Məsləhətli evdir. Yəni, tikən özü yaxşı tikir. Yəni, çox tikmir ki, deyək ki, 10-15 dənə, 20 dənə tikir. Ay, bu necə gəldi tiksin? Bir dənədir, yəni bunu da yaxşı tikib. Polundan bilinir elə, yeriyəndə səs eləmir. Çox möhkəm polu var, qəşən səliqəli. Kəmər bu evdə var, beton var. Yəni, hansı müştəri gəlsə, gəlində özündən, yəni ustada gətirə bilər, gəlib qazıb, baxada bilər. Yəni, keyfiyyətli evdir. Qiymətdə də indirim olunacaqdır. Qiymətindən qorxmayın. Nuray xanım sizə köməklik göstərəcək. Amma Nuray xanım istəyir ki, siz çox gözəl evə qismət ola. Sizlərə yaxşı ev qismət olsun. Allah hamıya ev qismət eləsin. Kimin də nə çətinliyi var bu bayramda? Allah o çətinliklərdən çıxarsın, biz də içərisində olmaq. Şərti ilə hal-hazırda da çətinliyimiz var. İnşallah ki, düzələr. Gördüyünüz kimi çox qəşəngdir. Təcili satılır. Kanalıma abunə olub, videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. İzləmədə qalın.